İstanbul'dan gətirilən Türk memarlarının yaratdığı bu əsər dünyanın ən gözəl, ən möhtəşəm türbəsidir. Hindistanda Baburlular dövrünün memarlıq xarüqələri çoxdur. Ancaq yer üzündə heç bir türbə, heç bir memarlıq əsəri Tac Mahal qədər gözəl, möhtəşəm görüntüyə və əzəmətə malik deyil. Cahan Şahın arvadım, Ərcüməd Banu, gözəlliyi, zəkası, yaxşı əməlləri ilə bütün imperatorluğun könlünü fəth edən, sevilən sultan idi. Bu amillərdən başqa o həmçinin Mümtaz Mahal kimi də tanınırdı. Cahan Şah ona hələ 16 yaşındaykən aşiq olub, evlənmək üçün 5 il gözləyib. O çox sevdiyi arvadını getdiyi hər yerə aparır, onun fikirlərini, zövqünü ön planda tuturdu. Bu həssas, ağıllı və gözəl qadın 1631-ci ildə 14-cü uşağını dünyaya gətirərkən vəfat edir. Cahanşah arvadının ölümünə yas saxladığı 8 gün ərzində yeməkdən, içməkdən qalır, evindən kənara çıxmır. 9-cu gün mənzilinin qapısını açıb bayıra çıxdığı zaman saçlarının ağardığını və qocaldığını görür. Həssas, həqiqi aşiq, vəfalı hökumdar ölənə qədər qəlbində yaşadacağı sevimli arvadı üçün bir türbə tikdirməyə qərar alır. Bu türbə saf eşqi simvollaşdıracaq şəkildə gözəl, qəlbaçan, eyni zamanda möhtəşəm olmalı idi. Cahanşah abidənin inşası üçün dünyanın ən böyük ustalarını tapacaq, xəzinəsini bu əsərə xərcləməyi onların ixtiyarına verəcəkdi. Şah bu məqsədlə İstanbuldan memarlar dəvət edir. Gələnlər Memar Sinanın tələbələrindən olan Memar Mehmet İsa Əfəndi və onun dəstəsi olur. Mehmet İsa Əfəndinin aylarca çalışaraq planını cızdığı Tac Mahalın tikintisində parlaq ağ mərmər işlədilir. Mərmərdən tikilən möhtəşəm qübbənin yerdən yüksəkliyi 82 metrdir. Qübbənin üzərindəki qızıl aypara bu yüksəkliyi daha da artırır. Türbənin ağ mərmərdən ibarət 4 minarəsi var. Əsərin tikintisinə 1631-ci ildə başlanılıb, 1652-ci ildə başa çatdırılıb. Mümtaz Mahal öldükdən sonra onun yanında dəfn edilən Cahan Şahın tabutları üst qatdadır. Qübbənin altında olan bu tabutlarda mərmər oymaçılığının ən gözəl nümunələrini görmək olur. Tabutların olduğu yerdə insan ağzından çıxan hər bir səs möhtəşəm qübbədə 7 dəfə əks-səda verir. Sənət əsəri kimi ayrıca bir xəzinə olan Tac Mahalın divarları həqiqi xəzinə daşqaşları ilə örtülüb. Yüz minlərlə əqiq, sədəf, firuzə qoyulan divarlarında 42 zümrüd, 142 yaqud, 625 brilliant, 50-dən artıq böyük inci daşlar var. Türbənin tikintisi üçün divarlardakı cəvahiratlar istisna olmaqla 47 milyon qızıl lira xərclənilib. Hətta İstanbuldakı möhtəşəm Süleymaniyə camisi üçün 19 milyon qızıl lira xərcləndiyini söyləsək, Tac Mahal üçün necə böyük bir fədakarlıq və dəyər göstərildiyini şahidinə çevrilmək o qədər də çətin olmur. Abidənin divarlardakı şəhanə yazılar İstanbullu Xəttat Səttar Əfəndinin zehninin məhsuludur. İnşi işləri zamanı Türk memarları ilə yanaşı bir çox xarici usta, o cümlədən İtaliya memarları da çalışıb. 1983-cü ildən UNESCO-nun dünya abidələri sırasında yer alan möhtəşəm Tac Mahalın həyəti geniş ərazini əhatə edir. Əraziyə Mümtaz Mahal və Cahan Şahı məzarlarının yerləşdiyi məbədin önündəki müqəddəs qapıdan daxil olunur. Romantik görünüşü ilə hər kəs tərəfindən heyranlıqla seyr edilən, dünya şairlərinin ilham mənbəyinə çevrilən Tac Mahal, qaranlıq gecələrdə belə aydın və parlaq görünür. 1966-cı ildə Hindistan-Pakistan müharibəsi zamanı öz şəffaf rəngi ilə Pakistan hərbi təyyarələrinə yol göstərməməsi üçün abidənin günbəzi Hindistan hökuməti tərəfindən qara çadırla örtülüb. Ümumiyyətlə, abidə günəş işığına nasıl olaraq çəhrayı, sarı, açıq yasəmən rənglərinə bürünür. Bugün əsrarəngiz Tac Mahal öz möhtəşəmliyi ilə dünya abidələri sırasında ən çox turist cəlb edən tikinti kimi öz əzəmətini qoruyub saxlayır.